Bilirsiniz ki, elə insanlar var ki, sağlamlığı imkan verir, amma onun digər baxışları silah götürmək üçün, silah tutmaq üçün imkan vermir. Keçmişdə təbii ki, bizim ərazilər işğal altındaydı, ona görə biz buna tamam başqa cür yanaşırdıq. Amma işğaldan azad olunandan sonra, ərazi bütövlüyümüz təmin olunandan sonra hesab edirəm ki, alternativ xidmət haqqında da biz qanun qəbul etməliyik. Söhbət alternativ hərbi xidmətdən getmir, alternativ xidmətdən getmir. Hərdən bunu qatışdırırlar, alternativ hərbi xidmət müqavilə əsasında hərbi xidmətdir. Alternativ xidmət isə çağırış əsasında gəlir, döyüş bölgələrində deyil, təsərrüfat hissələrində, başqa-başqa hissələrdə, sanitar hissələrdə qulluğun keçir və digərlərindən daha artıq müddətə qulluq eləyir və bununla da öz yerin kompensasiya edir. Dövlükdə götürəndə Türkiyə modelini də nəzərə alsaq, mən hesab edirəm ki, gələcəkdə biz ordu sıralarımızın təkmilləşdirilməsi üçün bu addımları atmalıyıq, müasir, daha da güclü, daha da möhkəm, indikindən daha da güclü ordu formalaşdırmalıyıq ki, Cənubi Qafqazın ən güclüsü ordusu olan Azərbaycan ordusu dünyanın, Avropanın ən güclü ordularından birinə çevrilsin.